vaxt var idi ki, internet resursları yox idi. Biz kitabxanalardan gedib nə isə məlumatlar axtarırdıq, mətbuatdan və s. bu çox az idi. Düşünürdüm ki, internet gəlişdikcə bizim işimiz yüngülləşəcək. Amma sən demə, informasiyanın bolluğundan baş çıxartmaq özü də çox ciddi bir problemdir. Əfqanistanda baş verən hadisələri şərh edənlər o qədər çoxdur ki, bu yəni istər sosial şəbəkələrdən, istər mainstream demək informasiya vasitələr demək mənbələrindən baxırsan, çox vaxt üst-üstə düşür bu şərhlər. Demək olar ki, belə aşağı-yuxarı. Orijinallıq azdır. Orijinallıq azdır, fərqli baxış azdır. Bəlkə məlumatsızlıq, bəlkə yanlış tendensiyalar. Yox, mən düşünürəm ki, heç biri deyil Həmid bunun. Əsas məsələ odur ki, yəni baxış bucağı. Baxış bucağı, fərqli baxış bucağından baxan insanlar çox azdır. Və belə nadir insanlardan biri mənim həyat yoldaşım Həmid Yerişçi. Bugün sizə öz alternativ baxışını təqdim eləyəcək, həmişə olduğu kimi. Yəni, zarafatsız, filansız, mən bunu tamamilə ciddi deyirəm. Çünki Həmiddən həmişə qeyri-adi gözlənilməz baxış acısı, belə baxış bir nöqtəsi açılır. Və mən istəyərdim ki, hadisələrə Həmidin təqdimatında baxaq. Yəni, alternativ baxış, ona görə də bu rubrikamıza biz alternativ baxış adı vermişik. Həmid, Əfqanistanda hadisələr inkişaf eləyir. Təəssüf ki, faciəli yöndən daha çox inkişaf görürük biz. Nəinki problemin həlli istiqamətində nə isə bir dəyişiklik. Kabul aeroportunda, hava limanında demək, partlayış oldu, orada dinç insanlar da öldü, hətta Amerikan hərbçiləri də öldülər. Biz onların hamısını, yaxınlarını, istər Əfqan vətəndaşlarına, istər Amerika vətəndaşlarına, hərbçilərinə, sivillərinə başsağlığı veririk onların ailələrinə. Təbii ki, mənim üçün bax, bu insanlıq dramı daha çox məni təsirləndirir, insanların əziyyət çəkməsi, itkiləri və s. Sonra o geosiyasi tərəfləri, bunun alt yapısında nələr var, perspektivləri filan, bu mənim üçün ikinci dərəcəlidir. Amma çox güman ki, əsas elə odur. Çünki hadisələrin kökündə dayanan həmən o məsələlərdir. Ondan da sən danışacaqsan yəqin ki. Beləliklə, alternativ baxış Əfqanistanda, xüsusən Kabul hava alanda baş verən hadisələrə alternativ baxış. 20 ildir ki, Qərb dünyası, Qərb demokratiyası. Yeni səlibçilər də deyirlər onlara. Bəzən, bəli, bunlar artıq 20 ildən çox idi ki, şərq qumsallıqlarında, dərələrdə, belə deyək də, vadilərdə təkcə əməliyyatlar keçirmirdilər. Həm də bu, böyük kino meydançası idi. Yəni, çəkiliş meydançası. Bəli, çəkiliş meydançası idi. Hollywood başda olmaqla qərb dünyası öz filmlərini çəkirdi. Bax, Əfqanistanda, Ərəbistan bu çöllüklərində Amerikanın, qərbin Əfqanistandan çıxması ilə əlaqədar olaraq, bəli, ən böyük məğlubiyyəti də kim orada yaşadı? Sözsüz ki, Hollywood. Yəni, bu müharibədə, bu son görüntülərdə təkcə Pentagon və yaxud digər ölkələr, qurumlar məğlub olmur. İlk növbədə Hollywood, onun sujetləri, filmləri, qəhrəman aktorları və yaxud aktrisaları, bəli, bunlar ciddi sürətdə öz səhimlərini ucuzlaşdırırlar. Ümumiyyətlə, mən baxanda sözün açığı bəzən insan reallıq hissini itirir. Baxırsan, elə bilirsən ki, bir film izləyirsən, məhşər səhnələrdir. Bəli, bu məhşərdir. Adam inanmaq istəmir ki, bu gerçəkdə. Bəli, mən sənlə tam razıyam ki, bu artıq faciə deyil. Yəni, Yunan faciəsi adlı bir janr var, o deyil. Bu məhz məhşərdir, məhz qiyamət günlərinin mənzərələridir ki, kimin məhşər mənzərələridir? Kimin qiyamətidir? Hollywood, Pentagonun. İlk növbədə mən deyərdim ki, Hollywoodun. O yalancı dünyanın, kinematograf yalancı dünyadır. Bax, deyirsən, alternativ. Bəli, kinematograf həmişə yalancı bir dünya olur və kim bu yalancı... Psevdo həyat. Psevdo həyat. Kim bunu yaxşı çəkibsə, inandırıbsa insanlara ki, həyat budur, onların bax, bu yalancı güzgüsü sındı. Çünki bundan sonra Pentagonun və yaxud Hollywoodun çəkdiyi filmlərə insanlar o qədər də inanmayacaq. Filmlər multfilmə çevriləcək, nəinki çevrildi. Hətta
qəhrəmanlıq səhnələri ilə, qələbə səhnələri ilə bitən o filmlər hamısı insanlar tərəfindən məğlubiyyət filmləri kimi qəbul olunacaq. Gözümüzün qarşısında kinolar multfilmə çevrildi. Və Walt Disney estetikası daha çox qələbə çaldı. Neydi ki, Hollywood rejissor, kino rejissorlarının estetikası nəyə görə bu baş verdi? Çünki gəlin boynumuza alaq ki, Hollywoodla Amerika Mərkəzi Kəşfiyyat İdarəsinin operativ işçiləri həmişə qol-qola, çiyin-çiyinə işləyiblər. Buna iterasiya deyilir. İterasiya yəni bir əməliyyatı həyata keçirməmişdən öncə ya bir yazıçı ilə və yaxud bir kino rejissorla, senaristlərlə bir masa arxasında oturulur. Sifarişçi adətən xüsusi xidmət qurumlarının nümayəndəsi. Sürəti yaradıcılıq laboratoriyası kimi sınaq qoyulur. Əvvəlcə orada, həmin məkanda bu sınaqdan keçirilir, sonra həyata keçirilir. Bütün bax, elə başa düşülür. Bəli, buna deyirlər iterasiya və bu iterasiyalar doğrudan da özünü doğrultmadı. Yəni, kifayət qədər çox Amerika Mərkəzi Kəşfiyyat İdarəsi də zərbə aldı, Hollywood zərbə aldı, Hollywood aktrisalara və yaxud aktorları artıq özünün o, belə deyirlər, ağ dişli Hollywood qəhrəmanları. Bəli, onlar artıq o qədər də inandırıcı deyil. Artıq Rambo Əfqanistanda filminə kimdir baxan, heç kim baxmayacaq. Bu döndü multfilmə, bəli. Kino məzmununu itirdi buna, bu detalları. Kompüter oyunları da. PlayStation'da. Uşaqlar minlərlə, milyonlarla uşaqlar dizilərinin üstündə o oyun makinaları və yaxud o oyuncaq, oyun zallarında keçirilən saatlar, bunlar hamısı sıfırlandı. Qərb cəmiyyəti növbəti dəfə sıfırlandı. Bax, gəlin, bu barədə çox ciddi düşünək. Bunun nəticəsi də təkcə elə Hollywoodla və yaxud digər qrubu Silikon Vadisi var Los Angeles-də onların məğlubiyyəti ilə bitməyəcək. Səhmləri onların ucuzlaşdı. Bəli, səhmlər ucuzlaşır. Yəni Amerika həyatının bir tərəfi var, qərb dünyasının. Burada təkcə siyasi məğlubiyyətlərlə iş bitmir. İqtisadi məğlubiyyətlərlə bu müşahidə olunur. İlk sırada Wall Street-dir. Yəni, Hollywood-dan sonra məğlub olacaq o biri qüvvə bu Wall Street birjasıdır ki, bəzi insanlar Hollywood səhmlərindən və yaxud PlayStation, yəni belə də, IT texnologiyaları ilə məşğul olan şirkətlərin səhmlərindən canlarını qutaracaqlar. Kifayət qədər çox səhmlər tez indi atılacaq masaya ki, onlardan canımızı qutaracaq eyni anda. Oyuncular, çünki Amerikanlar borsa oyunlarını, birja oyunlarını bacarırlar. Sonra məsələn onu alacaqlar, ucuzlaşmış, onları təzədən qiymət artıracaqlar. Yeni sifarişçi gələcək Hollywooda. Yeni iterasiyalar olacaq. Amerika Mərkəzi Kəşfiyyat İdarəsi də artıq yeni əməliyyat planları quracaqlar ki, bu da daha çox smart texnologiyalarla bağlı olacaq. Ama, burada əsas figur kimdir? Əsas figur... Elon Musk. Belə çıxır ki, bəli, artıq Twitter, Facebook və yaxud orada olan o qəhrəmanlar var idi ki, onların adlarını çəkmirəm ki, düzgün olmazdı. Ancaq bunlardan irəlidə kim idi? Elon Musk. Çünki Elon Musk Facebook sahiblərindən, Twitter sahiblərindən fərqli olaraq, yaxud PlayStation oyunlarını hazırlayan o menedjerlərdən fərqli olaraq dünyaya yox kosmosa. Maya yatırdı, göylərə, səmaya inandı, insanları çəkdi Marsa, səyahətə və yaxud digər texnologiya, eyni halda Türk dünyası ilə, şəxsən Türkiyə Cumhuriyyəti ilə yaxşı münasibətlər qurdu öz futuristik layihələrinə, Türkiyəni, Türk dünyasını da cəlb etdi ki, buna görə ona hətta sanksiyalar etmək istəyirdilər. Bəli, mən demək istəyirəm ki, kimlər utdu, kimlər uduzdu, utdu. Elon Musk'ın futuristik layihələri, çünki mən inanıram ki, Hollywood'da, Amerika Mərkəzi Kəşfiyyat İdarəsi də elə digər də qurumlarda artıq tam yeni süjetlərə gedəcəklər, tam yeni aktor heyəti tələb eləyəcəklər. Bu, eyni halda göstərir ki, ərəblər, müsəlmanlar üzərində öz qələbəsilə öyünən bəzi Hollywood aktorları, aktrisaları artıq, bəli, keçmişə
keşdi, köl de düşdü bunların siması. Üzərinə təzə qəhrəmanlar lazım olacaq. Udulmayan qəhrəmanlar. Ha, bunlar da artıq yoxdur. Ama yəni səhmlər ki, təzə rejissorlar lazım olacaq. Nə qədər ki rejissorlar Hollywood rejissorlarıdır, yəni qərb dünyasıdır. Onların çəkdiyi filmlərdə qurban şərq aləmi olacaq, təhlükə şəkillər olacaq, xüsusilə də müsəlmanlar. Ya bu keçmişdə qaldı. Biz hələ onu, yəni bu özünü doğrultmadı. Müsəlmanlar məğlub deyirlər, qalibdirlər bugün. Yəni qaliblər, yəni taliblər, bəli çıxdılar meydana, ac, yalavac, heç nəyi olmayan bir insan, kütləsi silahsız, birdən-birə bütün dünyanı çöktürdü. Bu paradoksdur və bu paradoksun qabağında sözsüz ki, Hollywoodda bəli keçmişə qovuşacaq, sözsüz ki, IT texnologiyaları ilə məşğul olanlar da, Amerika Mərkəzi Kəşfiyyat İdarəsi olsun, digərləri olsun və burada oyun başlayır. Aha, bax, bir Amerikan oyunu başlayır, kim zero-ya qoyacaq, yəni sıfıra, mən qoyuram, mən böyük imkanlarım olsaydı, tez birjada böyük bir avantura qurardım, Hollywood aksiyalarını bilərdim ki, tez sürətlə satırlar, sürətləndirərdim bu prosesi. O Theodore Dreiser'ın Stoik triologiyasındakı qəhrəman kimi Copperfield adı məncə elə idi o qəhrəmanım. Bəli, sürətlə bu səhmləri həm atardım masaya ki, satardım, sonra özüm də ucuz alardım. Sonra digər hadisələr, beləliklə kim pul qazanmaq istəyirsə mənə qoşulsun, gəlin Wall Street birjasında bir oyuna başlayaq. Səhmlərin satışı, səhmlərin alışı, bu Amerika həyat tərzidir. Orada siyasət həmişə iqtisadi relslərə çox tez düşür. İmkan yaranıb yaxşı pul qazanmaq imkanı. Nə edir? Məncə biz də hərəkətə keçək.